Mamırlar əsasən meşələrin kölgəli yerlərində, rütubətli çəmənliklərdə bitən, nəsil növbələşməsi müşahidə edilən çoxillik avtotrof bitkilərdir. Mamırların geniş yayılmış nümayəndəsi yaşıl quş mamırıdır. Quş mamırı iki evli bitkidir. Erkek və dişi mamırlar eyni ərazidə yanaşı bitirlər. Yetkin mamırlar rizoidlərə malikdir və onlar rizoidlərin hesabına torpağa bərkiyir, eyni zamanda torpaqdan su və mineralı qəbul edirlər. Erkek mamırların zoğunun təpə hissəsində sıx yerləşmiş yarpaqların arasında erkek cinsi orqan olan antiridi yerləşir. Anteridilərin daxilində mitoz bölünmə baş verir və mitoz bölünmə nəticəsində erkek cinsi hüceyrə olan spermatozoidlər əmələ gəlir. Dişi fərdin zoğunun təpə hissəsində isə kolba şəkilli dişi cinsi orqan olan arxigoni yerləşir. Arxigoni daxilində mitoz bölünmə nəticəsində dişi cinsi hüceyrə olan yumurta hüceyrə əmələ gəlir. Mamırlarda erkek qametlər qamçılıdır və spermatozoidlər adlanır. Və mayalanmanın getməsi üçün mütləq su mühitinə ehtiyac duyulur. Yağış yağdıqda kisəciklərə toxunan damcılar sıçrayaraq erkek qametlərlə birlikdə yumurta hüceyrənin üzərinə düşür. Erkek qametlərin, spermatozoidlərin yumurta hüceyrəni tapması taksis hadisəsinə əsaslanır. Taksis zamanı arxigoni xüsusi bir maye ifraz edir və spermatozoidlər həmin mayeye doğru üzür. Spermatozoidlər yumurta hüceyrəni bu şəkildə taparaq mayalama prosesi baş tutur. Mayalanmış yumurta hüceyrə olan zigot yaranır. Zigot diploid xromosom yığımına malikdir. Mayalama baş tutduqdan sonra yaranmış olan zigotdan ayaqcığı olan qutucuq inkişaf edir və zigot diploid xromosom yığımlı olduğu üçün zigotdan formalaşan ayaqcığı olan qutucuq da diploid xromosom yığımına malikdir. Qutucuq inkişaf etdikdən sonra qutucuğun daxilində sporlar əmələ gəlir. Ayaqcıq və qutucuq sporofit nəsildir və yalnız dişi mamırların üzərində müşahidə edilir. Yetişmiş, inkişaf etmiş qutucuqların içərisində sporlar yaranır. Qutucuğun xromosom yığımı diploid olduğu halda qutucuq daxilində meyoz bölünmə keçirərək yaranmış olan sporların xromosom yığımı isə haploid olur. Sporlar qutucuğun daxilində inkişaf edir və yetişmiş qutucuqların qapaqları açılır. Sporlar külək vasitəsilə ətraf mühitə səpələnir və bu sporlar əlverişli mühit tapdıqda, yəni rütubətli bir mühitə düşdükdə cücərərək qametofit nəslə başlanğıc verirlər. Sporlardan əlverişli mühitdə protonema inkişaf edir. Spor haploid xromosom yığımına malikdir. Spordan cücərmiş olan protonemanın xromosom yığımı da haploiddir. Protonema yaşıl rənglidir. Avtotrof qidalana bilir, fotosintez edə bilir. Protonema üzərində tumurcuqlar əmələ gəlir. Bu tumurcuqlardan yarpaqlı gövdəsi olan mamırlar inkişaf edir. Mamırlarda cinsi nəsillər, qeyri-cinsi nəsil bu şəkildə növbələşir.